Rusiyalı deputatın avtomobili müharibə zonasında partladılıb. Bu barədə Telegram kanallarında görüntülər yayılıb. Qeyd olunub ki, Vahid Rusiya partiyasının Həştərxan vilayət dumasından olan deputatı Deniz Xaritonovun avtomobili müharibə zonasında partladılıb. Hadisə zamanı deputat özü də maşında olub, lakin xəsarət almayıb. İlkin məlumata görə, avtomobilin partlaması mayın 12-sində baş verib. Xaritonovun sözlərinə görə, partlayış zamanı o, yaralı döyüş yoldaşlarının qohumlarının yanına gedib və onlara döyüş yoldaşlarının əşyalarını aparırmış.